Sənəddə qeyd olunur ki, daxili hasilatın artması vəziyyəti dəyişib və ölkə üçün daha az ehtiyat saxlamaq da kifayət edəcək. Amerikanın 700 milyon boşqəz strateji neft ehtiyatının tam yarısını satacağı hələ dəqiq deyil. Çünki Konqres ehtiyatların yalnız 150 milyon boşqəsini satmağa razılıq verib. AQF strateji neft ehtiyatlarının satışından yaxın 10 ildə 16 milyard dollar gəlir əldə etmək niyyətindədir. Neftin satışı Amerikaya sərf edəcək, çünki ehtiyatlar üçün neft 29,7 dollardan satın alınıb. İndi isə bu nefti 50 dollara satmaq mümkündür. Beynəlxalq Enerji Agentliyinin qaydalarına görə, ölkədə neft ehtiyatlarının həcmi 90 günlük tələbata kifayət etməlidir. Amerikada isə bu rəqəm artıq 149 gün təşkil edir. Amerikanın strateji neft ehtiyatlarını satışa çıxarmaq niyyəti, dünya bazarında neftin qiymətinə negativ təsir göstərəcək. Bu, bazara hər gün orta hesabla 100 min boşqə əlavə neft çıxarılması deməkdir. Vəziyyətin dəyişməsi OPEC-in hasilatı azaltmaq barədə razılaşmasının əhəmiyyətini aşağı salır. Çünki hasilatın azaldılması bazarda qıtlıq yaratmağa və bununla da qiymətləri bahalaşdırmağa hesablanıb. Amerikanın atdığı addımlar isə həm bazarda balansı pozacaq, həm də qiymətlərin ucuzlaşmasına gətirib çıxaracaq.